Herkese salam, kanalımıza hoş gelmişsiniz. Xalq artisti Rüya Ayxan Türkiyədə istirahətini davam etdirir. Şounuz xəbər verir ki, tətildən mütəmadi olaraq şəkillər paylaşan superstar bu gün havuzdan çıxarkən çəkdirdiyi şəkilləri ilə sosial şəbəkəni silkələməyi bacarıb. Rüyanın ideal bədən quruluşu isə diqqəti öz üzərinə çəkməyi bacarıb. Brozlaşmış dərisi isə Rüyanın cazibədarlığını daha da artırıb. Sözü gedən fotoları sizlərə təqdim edirik, buyurun izləyin.